Ermənistan tərəfindən işğal edilmiş Dağlıq Qarabağ və ətraf ərazilərin boşaldılması üçün sizcə sülh lazımdır yoxsa müharibə? Bugün işğal olunmuş ətraf rayonlar və Dağlıq Qarabağın sülh və ya müharibə yolundan həlli real görünmür. Çünki təəssüflər olsun ki, cəmiyyətimizdə elə bir fikir formalaşılır ki, Dağlıq Qarabağ münaqişəsi Azərbaycan və Ermənistan arasında yaşanan bir münaqişədir. Amma o zamandan ki, ATƏT-in Minsk qrupu həmsədrləri formalaşdırdı və bu həmsədrlər dünyanın, daha doğrusu BMT-nin 5 daimi üzvündən 3-ü olaraq və eyni zamanda regiondakı geosiyasi oyunların əsas oyuncuları olaraq prosesə qatıldı. O zamandan Dağlıq Qarabağ artıq Azərbaycan-Ermənistan münaqişəsi olmaqdan çıxaraq geosiyasi münaqişə statusu qazanmış oldu. Ona görə də mən düşünmürəm ki, bu günlərim istər Azərbaycan tərəfindən, istər Ermənistan tərəfindən hər hansı formada bir istək verəcək münaqişənin sülh və ya hərb variantında həllinə gətirib çıxara bilər. Bugün regionda qarşı duran Qərbin və Rusiyanın regiondan sıxışdırılıb çıxarılması Dağlıq Qarabağ münaqişəsinin həllini tezləşdirəcək və həlli yolunu gətirəcəkdir. Yox, əgər regionda qarşı durma, yəni Qərb və Rusiya qarşı durması güclənəcəksə, o zaman biz yenidən 2-ci Qarabağ savaşının, hətta ola bilər ki, 3-cü Qarabağ savaşının şahidi ola bilərik. Nə qədər ki, bu regionda, bu güclər arasında geosiyasi mübarizə davam edir, münaqişənin sülh yolundan həlli qeyri-realdır. Ona görə siz izləyirsinizsə, keçən aprel ayında Azərbaycan Respublikasında keçirilən sonuncu prezident seçkilərindən sonra istər ABŞ dövlət başçısı olsun, istər Fransanın dövlət başçısı Azərbaycan prezidentinin ünvanladığı təbrikdə Dağlıq Qarabağ münaqişəsinin həllinin yalnız və yalnız sülh yoluna mümkünlüyünə mesaj verirdilər. Eyni zamanda keçən ilin sonunda Ermənistanda baş tutan sonuncu parlament seçkilərindən sonra baş nazirlik üstünü qazanan Paşinyana da Amerika dövlət başçılarından ünvanlanan təbrikdə də vurğulandı ki, münaqişənin həllində yalnız sülh variantı tətbiq olunsun. Məhz bu siyasi xətti Ermənistan tərəfi bildiyinə görə də son zamanlar demək olar ki, elə o seçkilərdən dərhal sonra da istər Paşinyan səviyyəsində olsun, istər Ermənistanın Müdafiə Nazirliyi, Xarici İşlər Naziri səviyyəsində Dağlıq Qarabağa onların intensiv səfərləri baş verir. Yəni, əslində bu baş verən səfərlər Azərbaycan cəmiyyətində böyük qəzəbə səbəb olmanın yanaşı Ermənistanda köhnə elit yenə yeni elit arasında gedən bir siyasi mübarizənin tərkibçisidir. Paşinyan daha çox çalışır ki, inandırsın və əməllərlə sübut eləsin ki, o Dağlıq Qarabağ heç də Qarabağ erməniləri olan Kaçaryandan və Sarkisyandan az istəmir, müdafiə eləmir. Amma əslində bu sırf Dağlıq Qarabağa olan səfərlər, Dağlıq Qarabağ ətrafında Ermənistan hakimiyyətinin yürütdüyü bu siyasət Ermənistan auditoriyasına, erməni auditoriyasına ünvanlanmış mesajlardır. Münaqişənin həlli isə yenə deyirəm, daha çox regionda bu geosiyasi güclər arasında əldə olunacaq ya razılaşmanın, uzlaşmanın ya da ki qarşı durmanın nəticəsindən asılı olacaqdır. Əgər güclər arasında qarşı durma yenidən kəskinləşərsə biz 2-ci Qarabağ savaşının şahidi ola bilərik. Yox, hər hansı bir formada region geosiyasi güclərdən birinin tam nəzarətinə keçəcəyi təqdirdə münaqişə sülh yolu ilə həll oluna bilər. O başqa söhbət ki, bu sülh yolu ilə həlli Azərbaycanın haqlı mövqeyinin başqa sözlə desək, ədalətin təntənəsi ilə yekunlaşacaq, yoxsa necə ki, keçən əsrin əvvəllərində Azərbaycan Xalq Cümhuriyyətinin süqutundan sonra Göyçə Zəngəzur Azərbaycandan alınaraq Ermənistana verildi və ardınca Azərbaycanda yeni bir erməni ocağı, Dağlıq Qarabağ adlı bir yeni erməni muxtariyyəti yaradıldı. Ona görə mən hesab edirəm ki, bu münaqişədə tərəf olan geosiyasi güclərin, proseslərin, siyasi güclərin bundan sonraki regiondakı mövqeləri Dağlıq Qarabağ münaqişəsinin sülh və ya hərb yoluna həllinin aydınlıq gətirmiş olacaqdır. Bəs hal-hazırda Azərbaycanda aparılan sülh layihələri, sülh platforması layihələri istiqamət edirmi? Azərbaycanda sülhlə bağlı bilirsiniz ki, ATƏT-in həmsədrləri tərəfindən irəli sürülmüş və hətta bilirsiniz ki, bu ilin yanvar ayında Paris şəhərində Xarici İşlər Nazirinin görüşündən sonra da belə bir bəyanat yayıldı ki, xalqların sülhə hazırlanması prosesi. Bundan öncə də bilirsiniz ki, erməni izmasının Azərbaycana, Azərbaycan izmasının Dağlıq Qarabağ izmasına söhbət gedir. Ermənistana qarşılıqlı səfərləri olmuşdu və eyni zamanda Azərbaycan tərəfindən xaricdə olan ermənilərlə bir yerdə bir sülh platforması da yaradılıbdır. Bu proseslərin olması əslində Azərbaycanın məhz qərb tərəfindən verilən mesajlara adekvat cavabı kimi qəbul edə bilər ki, yəni Azərbaycan hakimiyyəti bu məsələlərdə Amerikanın, Avropa
İttifaqının və o cümlədən Fransanın münaqişənin sülh yolu ilə həlli çağırışlarına bir tərəfli qaydada əməl edir. Amma qeyd elədim ki, bayaq da Ermənistan tərəfi beynəlxalq birliyin bu sülh çağırışlarına öz daxili ciddiyyətlərini, daxili mübarizəsinin tərkib hissəsi olaraq daha çox Dağlıq Qarabağa edilən səfərlər, xüsusilə də dönəmlərin bilirsiniz ki, həm Paşinyanın, həm də keçmiş prezidentin Şuşaya səfəri oldu, yəni Şuşanın işğalına qeyd olunması münasibətilə. Yəni bunlar hamısı qeyd elədiyim kimi Ermənistanda köhnə və yeni elitanın daxili rəqabətinin təzahürüdür ki, Paşinyan bununla bəxtə qeyd elədiyim kimi sübut eləmək istəyir ki, o heç də Kaçaryandan və Sarkisyandan az Qarabağı ya müstəqilliyin ya Ermənistana birləşməsini istəmir və onlardan daha çox fədakarlıq edir. Amma əslində o özü də fərqindədir ki, bu günlərim istəsə belə Dağlıq Qarabağdan imtina eləsin, bu prosesdə olan o qlobal oyuncular onu bu oyundan kənara çıxmağa imkan verməyəcək. Çünki bu həmin o geosiyasi güclərin mübarizəsinin tərkib hissəsidir və ona görə də fikir versəniz, keçmiş Sovet respublikaları ərazisində mövcud olan münaqişələrin heç biri öz müsbət həllini tapmamışdı. İstər Dağlıq Qarabağ olsun, istər Osetiya, Abxaziya, Dinestriyanın zona və sonuncu münaqişələrdə bilirsiniz ki, Ukraynanın ərazisində istər Kırımın işğalı olsun, istər Luganski və Donetski adlı yeni xalq respublikaları formasına yaranan yeni qondarma qurumlarının yaradılması.